Ermənistanın noyabrın 16-sında Azərbaycanla dövlət sərhəddində törətdiyi təxribat zamanı nə qədər itki verdiyi məlum olub. Bu barədə Azərbaycan və Rusiyadakı hərbi dairələrdə olan mənbələrə istinadla xəbər veririk ki, Zəngəzur bölgəsindəki sərhəd döyüşlərində Ermənistan silahlı qüvvələri 21 hərbçisini itirib. Azərbaycan tərəfindən saxlanılan erməni hərbçilərin sayı isə 30 nəfər olub. Ermənistan silahlı qüvvələrinin yaralıların sayı 100-ə çatır. Xatırladaq ki, Ermənistan silahlı qüvvələrinin bölmələri dövlət sərhədinin Kəlbəcər və Laçın rayonları sahəsində ölkəmizə qarşı geniş miqyaslı təxribat törədib. Ermənistanın hərbi birləşmələri dövlət sərhədinin bu istiqamətindəki yüksəklikləri ələ keçirmək və hərbi üstünlüyə nail olmaqla daha əlverişli mövqelərə yiyələnmək məqsədi ilə noyabrın 16-sı saat 11 radələrində qəfil hərbi əməliyyata başlayıb. Azərbaycan ordusunun Kəlbəcər və Laçın rayonlarındakı döyüş postlarına hücum edib. Geniş miqyaslı təxribat törətməklə qısa müddətli üstünlüyə nail olmaq istəyən Ermənistan hərbi bölmələrinin hücumu əməliyyat taktiki baxımından tam iflas uğrayıb və növbəti dəfə rəsmi İrəvanın təxribat törətmək cəhdi uğursuzluqla nəticələnib. Görülmüş qəti tədbirlər nəticəsində erməni hərbçiləri tək silah edərək saxlanılıb. Xeyli sayda müxtəlif çaplı silah və küllü miqdarda silah-sursat qənimət kimi ələ keçirilib.